Salam dostlar, hər vaxtınız xeyir olsun. Sumqayıt Avtomobil Bazarını gözləyən dostlarımız 25 iyun tarixində bugün bazarda saat 3-dən sonra vəziyyət necə olur bilmək istəyənlər mütləq sona qədər izləsin, baxsın. Çünki bir neçə izləyici maraqlanırdı, soruşurdu ki, bəs saat neçəyə kimi fəaliyyət göstərir Sumqayıt bazarı? Biz yəni uzaqdan gəlsək də həmin bazara daxil olub öz avtomobilimizi müştəriyə təklif edə bilərik mi? Gözəl sualdır. Məhz ona görə saat 3-dən sonra Sumqayıt bazarındayıq. Çəkilişlərimizə davam edirik. Bazı maşınlar bazarda bugün var. 3-dən sonra. 3-dən sonra. 3-dən sonra. 1-21-04 görürəm. Ca. Etiketlə qəşəng. Gedək həmin maşını göstərək. Nizami, gəl sən də. Salam, nələküm. Salam, nələküm. Saat artıq 3-ü keçib. 4-ü işləyib 15 dəqiqə. Vəziyyət necədir? Alıcılıq var mı? Vəziyyət alıcılıq gələr də, yəni biraz zəifçilikdir, zəifçilikdir. Bilmirəm, Qurban bayramına yoradım. Yəni 28-29. Aynı çəsidir, deyirdilər Qurban. 28-29. Bu iş günüdür, bazarda zəifçilik. Bayramın nə vaxt gəldi, getdiyini, valla heç bilmirik. İş o qədər başımızı qatır ki, tək hamı işdə gücdə olsun deyirik. Artıq behləndi, lap yaxşı. Yaxşı, bu 04-dür, Müzami, bir maraqlan. Bunu neçə satır, məllim? Hansılarla getmişsiniz də? Sumqayıtdan şəhərdən getmişsiniz. Neçədir deyirsiniz? Neçəncidir? 2012-də. Bundan sonra 04 yox. Maşını göstərək ətrafını. Maşını ətrafını göstərək. 8-6 deyirlər. 8-6. 8-6 da deyirlər, aşağı yeri də var. Motorxananı da çəkək. Motorxananı da çəkək. Bax, indi siz mənə deyin, saat 3-dən sonra bazara müştəri gəlsə, yaxşı maşın tapa bilərmi? Ola bilir, gələr. Olur, ay izləyicilərimiz. Odur ki, saat 3-dür deyənə fikirləşməyin ki, bazar bağlanar. Bax, bu Sumqayıt bazarı saat 5-6-ya qədər işləyir. Siz odur ki, maşınınızı seçiminizi eləyin, maşınınızı alın. Siz də deyirsiniz ki, gəlsinlər. Bəli, gəlsinlər. Nizami, sən nə deyirsən? Nizami, gəlsinlər. Gəl gəlmişlər. Bir bazında cürtüsün də eşitdiyi bazarda, maşın satılmayan da istəyirsiniz bizim cavanlar da. Kilosu 15 manatında dərs ucuzdur. 15 manatı da qazanmaq lazımdır. Kilosu 15 manatı da ona görə. Gəlsin mənim kimi maşın satsın, görəm o gelir, yer onu. Kubik qaldı mı, ona görə. Bəli. Kimsə birinə toxanacaq, kimsə birinə ayaqlayacaq, ona zararlı başına gələcək. İçməyə də dəyəcək bir nəfərə. Bəlim, gəlin ferma sizin. Miqrat da buyursun. Cəbər bir şəkilin çək, televizora döyüş. Mənim vəzmi uçuş edəcək. Ha, buyur. Bugün bazarda pazarın qiymətində dəyişiklik varmı? Bilmək istəyən insanlara məlumat. Var, var, var. Nə qədər dəyişiklik olub? Bahatçılıq da yoxdur. Yox, bahatçılıq. Qiymət bahatçılıq. Bahatçılıq. Artıqdır. Bəli, bəli. 600 500-600 manat artımdır. 500-600 manat qiymət artımı müşahidə olunur. Bunu artıq 6 saat peşində olan insanlar sizə məlumat verdilər. Vaz 2104 almaq istəsəniz belə bir vəziyyətdə və deyək neçə olacaq? Sonra həştəkdə 8400 2012 8400 manat. Bunu 5.000. 5.000. Neçənci ildir? 97. 97-ci ilindir. 5.000-ə deyirsiniz. Bax yaxşı. Yaxşı. Harda, hardan gətmişsiniz qardaş? Sumqayıtdan. Sumqayıtdan özüm. Bu kraska dəyişən hər hansı bir detalı var mı? Kraskası var amma dəyişən detalı yox. Hə, öz zavod detallarıdır. Zəhmət olmasa bunun motorxanasını da gəl göstərək. Bir əlavə nömrəsi də verərdiniz. Sizcə bu saatlara qədər dayanıb gözləməyə dəyərmi? Sumqayıt bazarında. Elə vaxt olur dəyir, elə vaxt olur dəyirməyir. Çox vaxtı dəyər. Çünki alıcılar həməşə fırlanırlar, gəzirlər, saat 3-də, 4-də vuru. Elə maldıranlar var, bir dünya daşı alıcılar. Aydın. Əlaqə nömrəmizi verin, zəhmət olmasa.
050 deməli 050 050 387 86 050 387 86 Ha baxmaq istəyən Sumqayıt şəhərinə gəlib maşına baxa bilər qardaşlar. Oldu, çox sağ olun. Allah bazarınızı versin. Saat bilirsən neçədir Nizami? Təxmini deyirəm. Saat artıq 4. 4. 4 tamam. Maşın bazarında hələ də avtomobillər dayanır. Bu çəkilişi sizlər üçün edirik ki, biləsiniz ki, hansı saata qədər maşın bazarında, Sumqayıtda maşın almaq olar. Bak, çeşkin. Bazar haradan gəlmişsiniz? Şəhərdən, Bakıdan. Bakıdan gəlmişsiniz, baz almağa. Amma bazar artıq yavaş-yavaş bazardan çıxıb çoxsu. İnamarkaları görürük deyək də, bəziləri inamarkalarda. Rusun maşınından yaxşıdır. Rus maşını yaxşıdır. Rus maşını yaxşıdır. Rus maşını yaxşıdır. Babadır yoxsa əmidir? Skajı. Ne görək? Skajı. Geduşka ilə. Geduşka ilə qaz. Geduşka. Geduşka. Bax belə dostlar, bu saate qədər hələ də alıcılarımız gəlir. Çünki bazar sonlarında avtomobillərin qiymətində fikirləşirlər ki, münasib eləyək, sataq çox gedək evimizə pulla. Sən necə düşünürsən? Ama ben de öyle düşünüyorum. Ama da çok da kalır, afkışlık edeyim. Var yoksa yok. Var, var. Satabilmem seni. Satabilmem sen mi? İrengi ne? Bir tane de pazarda, milyoner rengi. Milyoner rengi ne maşındı? 99. 99. Şöyle bakalım. Sabrada, maşallah. Üçüncü gün mü? 97. 97. Üçüncü gün mü? Her hansı bir değişen detalı, vurulan detalı var mı? Dünya seyahatı da yani 99 Rus'ta dünya seyahatı da evvel Spartir maşınında bu. Bu ilerinde ben 1300 maşın. Size olmuyor. Sizden kabakçı sahibim ne bilmişsiniz? Olur veya yok. Yani yok, ezleri yok. Neçe de diyorsunuz bunu? Bu 4600. 4600. Buna bakmak isteyen anda Sumqayıtta bakar yoksa Sabirabad'da? Bak sezondur Sabirabad'ın qarpızını. Mən hələ görmədim. İzləyicilər maşallah Sabirabad'dan boldular. Gələn həftə inşallah görərsən mənim tərəfdən. Hə, inşallah. Siz tərəfindən. Bəh, sevirəm də. Sezon gəldi. Pakrışkalar da göstərin zəhmət olmasa. Pakrışkalar da təzədir. Pakrışkalar da təzədir. Bir əlaqə nömrəsi de təcil et. Deyil. Səbirli olun, gələrik. 10.50 0.50 476 476 13.83 13.83 Baxmaq istəyən Sabirabadda zəng vurub maşına baxa bilər. Heç problem sizə maşın. Sahib tərəfindən deyilir ki, karantiyada verilir. Yəni, bax, gördüyünüz qaqaş var. Sözünün, yəni ağasıdır. Bunu yaxşı tanıyır. Bu her alıcı da bu sözü demir ha. Efre her alıcı. Bir de pulum vermir. Da veriniz bir yerden bir hafta aparsın sürsün. Maşında problem olsa gelip ünvanından götürürüm maşını. Hatta. Görün. Yani özün gelip ünvanından götürürüm. Gelip ünvanından götürürüm ben. Benim korkum yoktu. Bir de Allah. Allah canına değmesin. Karşıda bir bazımız var. Aksaqqal gəlir. Bir alveri yoxdur. Alıcıya necə təklif edir ki, alıcı ala bilmir. Salamın əleyküm. Allah bazar versin. Biraz ucadan danışır. Bilirəm, hava istidir. Mən sizi incidirəm, bəlkə də üzrlü sayın. Biz də istəyirik ki, burada olan avtomobilləri biz alıcılarımıza təklif edək. Bəli, sataq. Neçənci il buraxılışıdır? Siz bugün bazarda hələ sata bilməmişsiniz. Yoxsa 2006-dır. 2006-cı ildir. 2006-cı ildir. Ucuz istəyirlər. Ucuz neçəyə dair? 5500 verirlər. 5500 verirlər. Siz neçə? 2006 buraxılışa 5500 sayırlar. Siz neçə satırsınız yoxsa? Mən istəyirəm belə heç olmasa bir 6'da 6'ya verim. 6'ya verirsiniz. Dayımız istəyir ki, böyük balıq olsun. Böyük balıq. Düzdürmü? 5-8 Bəli, böyük balıq olsun ki, evə də yiyib içmək olsun da. Baxın, bugün dayımız maşını satacaq ona görə. Haradan gəlmişsiniz bazara? Masalıdır. Xoş gəlmişsiniz. Uzaq yol gəlmişsiniz. Məhz ona görə də deyir ki, yəni, böyük balıq istəyir. Bəli də qiyməti 6000.
5-8'de versələr. Bəli, 5-8'de saysanız olar. Olar. Baxaq maşına, sağına, soluna. Ətraflı baxış keçirdə. Masalda da istidir, burada da istidir. Dəqiq, eyni havadır. Yəni qızğın aylardır ki, qızmar günəş, istər istəməz biz də görürük ki, 50 dərəcə, 45 dərəcə isti varsa havada, avtomobilin üzərində 90-100 dərəcə isti yaranır da. Çünki dəmir dili, dəmir dili yandırır adamı. Bəli, bəli. Bax, indi bugün görürük ki, Azərbaycanda, belə deyilə, vazlara tələbat çoxdur. Siz vaz satırsınız. Bildim, sizin yaşınıza görə. Sürürsünüz, deyirsiniz ki, ucuzdur almaq, dəyişmək. Bu cavanlarımız nə istəyir bu vazda? Ehtiyac olan gəlir, bura ola bilər. Ola bilər, elə bir maşını dəyişmək istəyir. Ola bilər, biraz pulu var, maşını satıb, hələ bu maşınları qatıb. Hər hənə bir fikri olar. İndi bu maşını siz özünüz sürürsünüz, yoxsa oğlu uşaq? Özüm sürürüm. Şəxsən özünüz? Özüm, heç kimi. Ona görə deyilə maşın, aqsaqqal sürdüyündən və aqsaqqal maşına bənzir. 14 ildir bu maşın bəndə. Sərqəliyindən, baxın, nə yapıyor? 14 ildir siz bu maşını sürürsünüz. Qolluğunu da görürəm də, yəni göz qabağında. Maşallah olsun. Başqa maşın var qapıda, yoxsa ikinci? Elə tək bu olub. Yəni, bu qədər. Əvvəl olub başqa maşın, sonra bunu sürür. Nümunəvi sürücü demək olar. Yəni, maşına da hər deyəndə hər bir sürücü baxmır. Ona görə Nizami, sən də mənə razılaş ki, maşına baxmaq, qayğı göstərmək lazım. Nə olsun ki, dil ağzı yoxdur. Yox, baxıram. Qayğı göstərmək lazım. Həmşə toylar şahlıqlar olsun xalqımızın. Adınız necə oldun? Qələm Mirzə. Qələm Mirzə. Qələm Mirzə. Qələm Mirzə dayə, biz sizi tanımağımıza şad olduq. Vaz həvəskarısınız, uzun illərdir Rus avtomobili sürmüsünüz deyə. Yoxsa inamaq ki, sürmüsünüz? Yox, xarici maşın sürməmişəm. Ancaq, onlardan o deyil. Həvəs olmayıb, yoxsa necə? Həvəsim bunlar ədəm. Həvəsiniz Rus maşınlardır. Həm də başımız çıxır, həm də başımız çıxır, hələ harası lazım olanda, harası lazım olanda özümüz dəyişir, motordan başqa, ona görə də öyrəşmişsiniz, imkan olsaydı İnamarkaya keçərdiniz, o rahatçılığı, o lüksu görmək istəyərdiniz qapınızda, istəyərdi, həm də çıxır, bax, misal üçün bu maşını satıb, üzərinə də bir qədər pul düzəltib, almaq istəyərdiniz, imkan versəydi bilcəniz. Arzusun deyəm var. Arzuluyursunuz. Arzuluyuram. Necə maşınız olsun? Ümumiyyəcə, əvvəldə istəyərdiniz belə bir maşınız olsun. Geniş qədər istəyərdiniz. Bəli, dayımızın arzusu var ki, Rusun avtomobilini satıb, üzərində pul düzəldi. Özü inamark aldı. Çünki bu insan həyatı verərdi ki, bir dəfə gəlir də bu həyatda. İki dəfə gəlmirik ki. Hamı istəyir ki, nəyinsə dadına baxsın. Amma elə böyüklərimiz də var ki, əksəriyyətlə böyüklərimiz köhnənin fikrinə komunist fikrindədir. Təzə inamarkanı da gətirsən, deyir, yox, mənim ondan başım çıxmır onun sürəsi görəm. O qırıldı qalacam yolda. Həqiqətən o komunist fikrini dair ama çünki mənim qohumumda belə var, əgər özü baxırsa indi biləcək kimi deyirəm. Ona təzə maşın aldı, verdi belə oğlu, dedi, yox, aparın, qaytarın mənim öz maşını, gədin, ondan mənim başım çıxır. Ondan başım çıxmır, mən bunu sürmürəm. Deyirəm, ay dəyə, bu qırılıb qalası deyil, axı yolda, bu inamarkadır. Dedi, yox, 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 bu qırılıb qalacaq. Nə vaxtsa deyir, mən padvayət edəcəm, mən yolda qalacaq, mənim maşını çıxmır. İllədir, niyə də olmasın, sürmüşəm, 4 il bu maşını mən sürürəm. Arzunda var ki, çeşka sürür, sonra 400 alın sürür. İnşallah, Allah qismət eləyər. Lotariyada ucursan, laf əyərlər. İnşallah, lotariyada oynayırsan. Buralarda olsan, bir dənə aldırıb sənə pozardıq. Yaxşı olur, bəlkə evzad utdun, maşın utdun. Evin özüm olalım, kifayətdir, bəsindir. Hə, ev eşiyi var, maşallah olsun. Ev eşiyi varsa yaxşıdır, mən bunu deyirəm. Harada ən yaxşı var, harada ən gələr. Mən istəyirəm ki, bizim izləyicilərimiz məlumatlasın. Nizami bizim komandada çalışır. İstəyirək ki, ona bir halal südənmiş, xoş sifət, mehriban bir xanım istəyirək ki, talib çıxsın. Sən dayan da, qarpızım sezonu gəlib deyə sən dinin çıxıb ayrılır. İstəyirik ki, əməkdaşımızı evləndirək. Evi var, maşını var Nizamini, soruşurlar.
Maşını da var kimidir, bəli, bəli. Əsas evi var, gözəl mehriban ailəsi var. Rus dillidir, talib çıxmaq istəyənlər mütləq şərhlər bölümünə yazın. Şərhlərinizi cavablandıracağıq. Gözləyirik.